Avropa İttifaqının maliyyələşdirdiyi BMT-nin Əhali Fondu və Qadınlar Üzrə Agentliyinin birgə həyata keçirdiyi Avropa İttifaqı Gender Bərabərliyi naminə, gender stereotiplərinə və gender əsaslı zorakılığa qarşı proqramı çərçivəsində həyata keçirilən növbəti tədbir Gəncədə baş tutub. Gəncədə övladım üçün, gənc ataların fəal və məsuliyyətli atalıq fəaliyyətinə cəlb edilməsi layihəsi çərçivəsində Gənclər Təşkilatları Milli Şurasının təşkilatçılığı ilə 200-ə yaxın gənc ata və övladının iştirakı ilə festival həyata keçirilib. Bugünkü tədbirlə əlaqədar gətirmişik. Yəni, çox xoşa gələn haldır. İndi inşallah ki, uşaqları da çalışaq belə şən əhval ruhiyyədə böyüdək. Yəni, vətənpərvər uşaqlar böyüdək. Biz əsasən rəqs qrupu kimi fəaliyyətimizi gözləyirik ki, orada balaca qızım çıxış eləyəcək. Bu fəaliyyətdə də gözəl əhval-ruhiyyə ilə uşaqların əylənməsini gözləyirik, gözəl əhval-ruhiyyə ilə evə dönməyimizi. Biz çox şeylə gözləyirik, davamlı olsun, atalarla qızların bir olmasını, birlikdə deməm odur ki, fəaliyyətlərini gözləyirik burada, geniş işlandırılsın. Gözəl əhval-ruhiyyəmizlə də evə dönməyimizi gözləyirik. Festivalda müxtəlif hədiyəli oyunlar, şovlar, rəqslər, musiqili proqram və bir-birindən əyləncəli yarışlar az yaşlıların böyük marağına səbəb olub. Festival çərçivəsində atalar öz övladları ilə birlikdə həmin yarışlarda və uşaqların əylənə biləcəyi müxtəlif oyunlarda iştirak edərək hədiyələr qazanıblar. Bu da öz növbəsində az yaşlıların sevincinə səbəb olub. Şəhidlər candan artıq sevdilər ana yurdu, şəhidlər qoymadılar sənə ocağı odu, şəhidlər. Bu torbanın, bu xalqın qan yaddaşı, şəhidlər, igidlərin yol yoldaşı. Tədbirimiz başlayır. Bu şəngil bayrağın gözünün işığıdır. Layihə çərçivəsində əvvəlcə Bakı, Gəncə, Şirvan şəhərlərində gənc ataların fəal və məsuliyyətli atalıq fəaliyyətinə cəlb edilməsi mövzusunda təlimlər keçirilib. Layihənin davamı olaraq müvafiq şəhərlərdə festivalların keçirilməsinə start verilib. İlk olaraq təlimlərimiz həyata keçirildi. 20-dən çox atanın ümumilikdə 2 gün davam etdi və 40-dan çox atanın iştirakı ilə təlimlərimiz həyata keçirildi. Hal-hazırda isə Azərbaycan 2-ci böyük şəhəri olan Gəncə şəhərində 2-ci festivalımızı həyata keçiririk. Festival çərçivəsində hal-hazırda Bayraq meydanında açıq havada 200-dən çox ata iştirak edir öz övladları ilə bərabər və layihədə atalar öz övladları ilə bərabər müxtəlif yarışlarda iştirak edəcəklərini bizim tərəfimizdən sirk nümayişi, sonra uşaqlar üçün face art, yəni grim və s. kimi fəaliyyətlər təklif olunur. Keçirilən layihənin əsas məqsədi Azərbaycanda qızlara və qadınlara qarşı ayrı seçkiliyi təbliğ edən sosial normaları aradan qaldıraraq, kişiləri öz övladlarına qayğı və məsuliyyətlə yanaşmağa, həmçinin fəal və düzgün atalıq fəaliyyətinə cəlb edilməklə məsuliyyətli atalıq mövqeyi sərgiləməyə təşviq etməkdən ibarətdir. Vali Hanaroğlu, Seymur Əlizadə, Gəncə.